Salam dostlar, bugün sizə uğur mətnini təqdim edirik. İzahlarımızın davamlı gəlməyini istəyirsə kanalımıza abunə olmağı yaddan çıxarmayın. Eyni zamanda içərinizdə deməli, əgər bu izahı dinləyirsinizsə, yəqin ki siz buraxılış imtahanına hazırlaşırsınız. Çünki oxumayan, dərslə maraqlanmayan adam olsa bu izahı durub dinləməyəcək və dinləyirsə bu adam təbii ki həmin insana buraxılış imtahanından normal nəticə əldə etmək maraqlıdır və biz nəticə əldə etmək istəyən 9-cu sinif şagirdlərimiz üçün belə bir kitab hazırlamışıq. Kitabın içində 50-dən çox mətn testi var, çox maraqlı mətnlər var içərisində. Ondan sonra bu mətnlərdə 2000-ə yaxın dil qaydaları testləri var. Yaxın günlərdə isə siz, yəni siz qruplarımıza da qoşulub deməli bu testləri işləyə bilərsiniz. Eyni zamanda paket olaraq bu dərsləri, hətta mətnlərin izahlarını da bizdən əldə edə bilərsiniz. Ətraflı məlumat üçün 07-8-82-18-83-ə yaza bilərsiniz. Keçək izahımıza. Mətni yəqin ki özünüz oxumusunuz və birinci nə soruşur bizdən? Sizcə müvəffəqiyyət nədir? Müvəffəqiyyət nədir? Zəfərdir, uğurdur, qələbədir, nailiyyətdir. Belə deyək, istədiyini əldə etmədir, məqsədinə nail olmaqdır. Yəni, hərə bir cür anlayır müvəffəqiyyət. Siz də necə başa düşürsünüzsə, sizin üçün də müvəffəqiyyət nədirsə, onu qeyd eləyə bilirsiniz. Necə bilirsiniz? Müvəffəqiyyət qazanmağın ilk amili nədir? Mən elə düşünürəm ki, aşağıda da ona toxunacaqlar. Elə başa düşürəm ki, müvəffəqiyyət qazanmağın ilk amili sənin düzgün planın olmalıdır. Və gedəcəyin yolu öncədən seçməlisən. Və bu yolda olan çətinliklərdən, qışdan, yaydan, yağışdan, borandan, şaxtadan qorxmamalısın. Sən qorxacaqsansa, dumanda azacaqsansa və yaxud dumanda azıb ümitsizliyə qapılacaqsansa, heç bu dağa çıxma, bu yolu da getmə. Amma sən bilirsən ki, gedəcəyin yol çətindir, buna öncədən hazır olmasın. Qısası, zəhmət çəkməlisin və qorxmamalısın. Eyni zamanda səbir etməyi də bacarmalısın. Sonra burada indi suallar var. Deyir ki, mətnin hissələr arasında rabitə, yəni əlaqə varmı, niyə, yoxdursa necə yaradarsınız? Belə bir tapşırıq verir bizə. Birinci danışır nədən? Uğurun əlaqə necə yaradacaq? Yəni abzasından abzasa keçəndə çalışaq bir əlaqə yaradaq orada. Hissələr arasında deyir, hissə arasında, yəni abzaslar arasında yaradaq, hissə arasında da belə əlaqə yaranmış olacaq. Demək olar ki, bir çoxumuz uğurun, nailiyyətin, müvəffəqiyyətin nə olduğunu, onu necə sahib ola biləcəyimizi bilmirik. Gəlin, müvəffəqiyyət anlayışı nə olduğunu öyrənək. Sonra başlayıb burada müvəffəqiyyət üçün yaza bilər. Burada yazış, gəlin, müvəffəqiyyət anlayışı nə olduğunu öyrənək, belə bir əlaqə yaradırıq. Müvəffəqiyyət hədəf seçməkdən başlayır. Sonra yazır, hədəfi düzgün seçmək, durmadan onun uğrunda çalışmaq bu prosesin əsasıdır. Öncə deyir, yəni, hədəfini seç, sonra çalış. Sonra çalış. Və bu keşməkeşdir və çətin olsa da nəticə ürək. Yəni, deyir ki, sən çətin yoldan keçəcəksən və amma nəticə çox ürək açan olur. İnşallah sizin zəhmətinizin həmişə sonu ürək açan olsun. Və burada nə deyir? İnsanın həyatda uğur qazanmasının zəkanın böyük rolu vardır. Burada zəka keçid verir. Zəhmətin hər nə qədər olur olsun, sənin uğur qazanmanda atdığın addımlar ağıllı və zəkaya əsaslanan olmalıdır. Belə bir fikir yaza bilərsiniz. Və yaxud yaza bilərsiniz ki, zəhmətin hər nə qədər olur olsun, ağıllı hərəkət etməlisin. Sonra da buradan keçid verir. Təbii ki, bu mətin yəni günlərlə, nə bilim, aylarla bəlkə də hazırlanıb ərsəyə gəlmiş bir mətnin içində seçib veriblər. Yəni, mən ola bilər bu cür bəzəyli cümlələri qura bilmərəm, amma hərə. Belə deyə də hər bir halda çalışırıq ki, oxşadaq. Sonra zəkanın böyük rolu var, zəkadan danışır burada. Edison nə deyir burada? Deyir, 100-də bir istedaddır. İstedad zəka, 90, 9 isə zəhmət və ağıl. Deməli, nə deyir? Yəni, əsas nə deyir? Yəni, zəhmət. Yəni, sən normal zəhmət çəkirsən, amma ağılla çəkirsən bu zəhməti. Belə deyək də, sən İnsan var ki, iki insan düşünür və hər ikisi quyuya su götürməyə gedir. İnsanların ikisi də yol gedir, ikisi də yağışlı bir yolda yolu qət edir, əziyyət çəkir. Amma biri nə edir? Birinin su götürməyə getdiyi qabı sağlamdır, digərin isə qabı sağlam deyil. Yəni, müəyyən problemlər var, müəyyən boşluqlar var həqiqi mənada və həmin hissələrdən su tökülür aşağı, yəni qabın altı yoxdur.
Və sən bununla da su doldurmağa girirsən. Zəhmətin yanındakından çox olsa da, ağlın olmadığına görə, zəkandan düzgün istifadə etmədiyinə görə nə baş verəcək? Sənin zəhmətin nəticəsi ürəyə açan olmayacaq. Demək, nə lazımdır? Zəhmət və ağlın, ağlı birləşdirməyi bacarmalıyıq. Nailiyyətdə mane olan ən böyük düşmən tənbəllikdir. Deməli, burada yaza bilərsiniz ki, zəhmət və ağıl uğurun dostudur. Dostu olsa da onun düşməni də var. Onun əsas düşməni, yəni nailiyyətə mane olan ən böyük düşmən tənbəllik. Belə keçid verə bilərsiniz. Sonra nədir? İstəsən xəzinəyə sahib olarsın, tənbəliyəsən. Burada tənbəlliyin mənfi cəhətindən danışır. Və deməli, çəkdiyin zəhmətlə bərabər gedəcəyin yolda bir çox maneələrin ola bilər. Ruhdan düşməməlisən. Ruh düşkünlüyü olmamalıdır və keçid versən buradan müəyyən edilmiş hədəf işığında uğura sahib olmağın ilk şərtlərindən biri də özünə inamdır. Yəni, inanmalısın, özünə inanmalısın, səbir etməlisən və belə deyək də inanmalısan ki, sən nəticə əldə eləyə bilərsin. Yəni, sən özgüvən deyirlər də buna. Sən özgüvənin olmalıdır. Özünə güvənməlisən. Özünü heç kəsdən əski tutmamalısın. Yəni, mən də bunu bacararım. Yəni, niyə bacarım ki, mən də əziyyət çəkirəm. O nəticəni əldə eləmək mənim də haqqımdır. Və sənəm. Sonra necə keçid verə bilər? Bütün əngəllərə, bütün fədakarlara sinə gərərlər. Kim? Fırtınalı günlərdə belə özünə güvənmələri sayəsində əsas sarsılmaca bir qaladılar. Quldurluğa son qoyan prezident kimi tanınmış ABŞ prezident Lincoln həyatını uğursun. Misal üçün, gəlin ABŞ prezidenti Abraham Lincoln'un həyatına baxaq. Belə bir keçid də burada verə bilərsiniz. Nəsələn. Sonra, burada nəyəcək? Mətnindəki fikirlərə münasibət edin. Həyatınızın sonraki mərhələsində uğur qazanmaq üçün planınız varmı? Yəni, planlar nə zaman başlayır? Planlar elə 9-cu sinifdən başlayır. Yəni, 9-cu sinifdə öncə sən artıq yeni bir həyatın başlanğıcındasın, aslanasındasın. Çünki sən öncə buraxılış imtihanı verməlisən. Buraxılış imtihanında sən bundan sonra artıq ola bilərsən, qərarında dəyişdin ki, yox, mən 9-dan çıxmayacam, mən 10-11-i də hazırlaşacam. Çünki 9 imtihandan gözəl verim, demək mən 11-ci sinif imtihanında gözəl bir şəklə 11-ci sinif imtihanında da gözəl bir uğur qazanıb, mən ali məktəbi qəbul ola bilərəm və yaxud həyatımda başqa bir istiqaməti yönələ bilərəm, başqa bir dəyişiklik edə bilərəm. Bu öz yerində. Və sən neynirsən, öz planlarını qurursan və təbii ki, bu planlarında sənin güvəndiyin insanlara, eyni zamanda təkcə güvən yox. Yəni, bu insan sən əmin ola bilər, dayan ola bilər, qohumun ola bilər, bu şərt deyil. Sən sənin getdiyin yolu getmiş insanlardan məsləhət ala bilərsiniz. Bu əsnada tövsiyə edirəm müəllimlərinizlə məsləhətləşin. O müəllimlər ki, o müəllimləriniz uğur qazanıblar, onların baxın, yəni müşahidə edirsiniz də dərs əsnasında hər bir uşağın hətta bəzən öz idealı olan müəllimi də olur ki, müəllimin ideal olaraq görür və həmin müəllimin getdi yol, o da getmək istəyir. Tövsiyə məsləhətlər ala bilərsiniz. Məlim, mən bax, bunu istəyirəm, bunu istəyirəm. Mən özümü bu sahədə görürəm. Məsləhət ala bilərsiniz. Dediklərini edin demirəm. Məsləhət alın. Və çox məsləhət alın. Müəllimizdən məsləhət ala bilərsiniz. Ali məktəb tələbələrindən məsləhət ala bilərsiniz. Bundan başqa, həyatda uğur qazanıb, misal üçün universitet oxuyub, sonra müəyyən bir işlər görüb, öz sahəsində uğurlar qazanıb, həmin insanlardan uğurlar məsləhət ala bilərsiniz. Yəni, bir tələbədən sonra, amma tələbənin məsləhəti ilə sən hər şeyə qərar vermə. Çünki tələbənin məsləhəti, tələbə hələ həyatda heç sən görmür, hələ oxuyurum, hələ bir şey görmür bu həyatda, hələ işləməyim, hələ o öyrəndiklərini tətbiq etmir. Yəni, onun təcrübəsi yoxdur sənə tam məsləhət. Oxuduqlarından sənə məsləhət bilə bilər, universitetlə bağlı məsləhət verə bilər və s. Ondan biraz götür. Biraz o dediyim kimi müəyyən işlər görmüş, artıq bitirib, əsgərlik filan hər şey öz sayəsində uğurlar qazanmış insanlardan məsləhət al. Yəni, belə deyim də, ömrü boyu Mercedes-ə minməyən adamla Mercedes necə maşındır gedib soruşur qısası.
Amma deyək ki, sən Mercedes satan adamdan, minməsə də, amma satır, satışında iştirak edir, zavodunda işləyir, sürməsə də, əlaqəsi var, məsəl üçün universitetdə oxuyur, onu demək istəyirəm. Ondan soruşa bilərsən. Və yaxud da o, artıq onu istifadə edir, ondan soruşa bilərsən və s. Dediyim kimi, elə insanlardan məsləhət alın ki, onların məsləhətinin sizə bir faydası olsun və o məsləhəti verə biləcək insanlar olsun. Və bu zaman sən son qərarı yenə özün verir. Qarşınıza hansı məqsədlər qoymuşsunuz, onu deyə bilərsiniz. Misal üçün, mən nə etmək istəyirəm, irəlidə hansı fikirəm, mətnindəki tövsiyələrsə kömək ola bilərmi? Məncə ola bilər. Misal üçün, orada tövsiyələr, gözəl tövsiyələr var ki, onlardan biri də zəhmətdir, özün inamdır və s. Bu yolda, bunu yoldaşlarınızla danışın. Daha belə qırmayın, bir-birinizi söhbət edin. Fransızların dediyinə görə 20 yaşına qədər gözəlliyin, 30 yaşına qədər zənginliyin, 40 yaşına qədər müdrikliyin yoxdursa, deməli həyatda çox şey itirmişsən. Bu fikrinə razısınızmı? Niyə? Fikrinə əsaslandı. Mən razıyam. Yəni, sən 30 yaşına qədər mənliyim, onda siz zənginsiniz, mənim 30 yaşım var, zəngin deyiləm, amma belə deyək də, ailəmin ehtiyaclarını normal şəkildə qarşılaya bilirəm. Yəni, belə deyək de, mən bu sahəni seçəndə mənim heç nəyim yox idi. Heç bir şeyim yox idi, amma şükür, indi normal insanın yaşaması üçün və yaxud bir insanın həyatda özü üçün arzuladığı şeylərin əksəriyyətini Allah mənə nəsib eləyib, nəylə zəhmətini hesabına. Bu belə, müəllim necə onlara nail ola bilər? Yəni, müəllim dediyin elə tərcə məktəbə dərs demək deyil ki, yəni, digər sahələr də var. Belə, amma yəni təhsillə bağlı sahələrdə. Sonra 30 yaş, 40 yaşına qədər də müdrikliyin yoxdursa, deməli həyatda çox şey itirmisən, razıyam. Çünki insan 30 yaşa qədər, misal üçün mən 30 yaşıma qədər ancaq onu fikirləşirdim ki, artıq 30-u noyabrın 8-i tamam eləmişəm. 30 yaşıma qədər fikirləşirdim ki, belə deyim də, ancaq işləyim, yəni ya onun ev olsun, maşın olsun, uşaqlar için olsun, bu olsun vesaire. Yani onları düşünürdümse artık yani onları düşünmürüm. Artık fikirləşirəm ki, özümü mümkün qədər inkişaf elətdirməliyim. Dini biliklərim artmalıdır, dil biliklərim artmalıdır. Artmalıdır ki, mənim yani hal-hazırda 7 kitab müəllifi, amma gələcəkdə yani bu kitabları tərcə elmi yox, həm də bədii və s. digər sahələrdə də kitabların sayını artırmaq lazımdır. Yani bunun ötürü sənin biliklərin artmalıdır, dünya görüşün artmalıdır. Razıyam bu fikrinə. İnsanın əldə etdiyi dördüncü tapşırıq, uğur, nailiyyət, yenilik, kəşf, cəmiyyətə, təbiətə və insanlara həmişəmi xeyir verir? Dərhal bu suala cavab verməyin. Yaxşı, nə deyim, dərhal bu suala cavab verməyim. Belə deyək, onun əldə etdiyi nailiyyət, uğur, yenilik, kəşf, cəmiyyətə həmişə xeyir verməyə bilər. Sənin əldə etdiyin yenilik əslində cəmiyyətin ziyanına da ola bilər, bəşəriyyətin ziyanına da ola bilər. Ona görə belə deyək də, yəni xeyir verməyə bilər. Misal üçün, sosial şəbəkələr götürək və yaxud internet resursları deyək. Yəni, bugün axtardığımız hər hansı bir məlumat. Misal üçün, siz bu məlumatı dinləyirsiniz. Yəni, misal üçün, hazırlığa getmədən açırsınız YouTube-da və yaxud da, belə deyək, hansısa bir müəllimlə hazırlaşırsınız online olaraq, hansısa bir təhsil platformasından faydalanırsınız. Yəni, bu nədir? İnsanın əldə etdiyi nailiyyət, yeniliyi və kəşfin nəticəsi olaraqdır. Düzdür mü? Və yaxud açırsan YouTube-dan, elə mən bu videomardan dinlirsən, YouTube-dan dinlirsən və yəni buradan təbii ki, fayda əldə edirsən. Amma sən YouTube-dan təkcə fayda əldə eləmirsən. Eyni zamanda zərər də verə bilirsən. YouTube-dan yanaşı, TikTok-dur və s.-dir ki, yəni bu da aslıdır, hardasa sənin özündən də. Sən ağıllı ol, yəni onlardan düzgün istifadə elə. Sən daha nədir? Azərbaycan dilində 9-cu sinif yazırsan, misal üçün orada çıxdı, sənə lazım olan bir məlumat. Sonra isə biri bir video çəkib qoyub, biri nə bilim bir başqa bir şey çəkib qoyub, nə biri bir
Əyləncə videosu çəkib qoyub girdin, ona da baxdın. Orada nə bilim, başqa əyləncə şovlarına baxdın. Filan kəs niyə bunu dedi, nə. Baxıram indi, ad çəkməyəm, bəzi kanallar filan var ki. Bugün təzə maşın aldım, gəlin ona baxalım. Sizə velosipedimi göstərim, filan evə köçdüm, gəlin bu evi sizə təqdim edeyim. Nə bilim, belə o əyləncəsini çəkir. Belə deyirdi, nəyinə lazım? Sənin yəni baxışından o özünə xeyir əldə edir. Sən də durub vaxtını itirirsən. Burada bilirsən ki, bilik əldə edirsən. Orada mı sən bilik əldə eləmirsən? Əksinə, əldə elədiyin bilik də yadından çıxır və boş yerə zamanın gedir. Səhərdə damlanırsan. Bu da belə. Sonra, mətnə mötərizədə verilmiş sözlərdən ən uyğun olanı seçib yazın. Gəlin, baxa, ən uyğun olan söz hansıdır? Deməli, uğura sahib olanlar özünə inamla silahlananlardır. Böyük uğura sahib olanlar özünə inamla silahlananlardır. Deyə bilərsiz, uca düz gəlmir, deyə bilərsiz, yüksək niyə olmur. Belə mənili, antonimi tap. Böyük, kiçik. Kiçik uğura sahib. Uğur böyük olur, bir də kiçik olur. Belə mənili eləyə bilərik. Bəzən antonimini tapa bilirik. Mötərizədə elə budur bircə. Başqa yoxdur. Yoxdur. Sonra bir də nöqtələrin yerinə nə deyir? Ən uyğun olanı istəyəcək məncə. Mətnin nöqtələrinə yanan sözü yazsa cümlənin məzmununa xələl gəlməz. Mən indi ağlıma gələni yazacağım. Siz də öz ağlınıza gələni yazın və yaxud bunu yazın. Bütün əngəllərə baxmayaraq böyük fədakarlıqla sinə gərərlər. Gərmək sözü var, dilimizdə bax. Gərgin sözünün kökü gərgin. Gərgin sözünün kökü, bax, gərd. Həmin, bax, deyə bilərsiniz. Ay, müəllim, gər sözü var. Bax, gər sözü var. Sinə gərmək düzdür. Bu işlənir, amma təşkil gərmək. Məsələn, qanadını gərən qartal işlənir də belə. Sonra, yəni, gərmək sözü var ki, bu sinə ilə birləşib bir ifadə yaradıb da. Başqa, nə soruşdu? Onlar fırtınalı günlərdə belə özünə güvənmələri sayəsində əsla sarsılmayacaq bir qaladılar. Bütün əngəllərə baxmayaraq, böyük fədakarlıqla sinə gərərlər. Gərərlər. Bu belə, baxmayaraq. Yaza bilər sonra. Sonra... Müvəffəqiyyət sözünün sinonimlərini seçək. Bizim son illərdə ən böyük müvəffəqiyyətimiz nə oldu? Zəfər oldu. Zəfər günü 8 noyabr. Qələbə deyə bilərsiniz, uğur deyə bilərsiniz, nailiyyət deyə bilərsiniz, qalibiyyət deyə bilərsiniz və s. Yəni, sadaladığım sinonimləri arzılığına bura və yaxud da istədiyinizi bir yerə yerləşdirə bilərsiniz. Onlardan hansı verilmiş mətnində işlənmişdi? Bunlardan hansı işlənib? Uğur işlənib. Uğur işlənib və bu sinonim həmişə birbirini əvəz edə bilirmi? Ümumiyyətlə, sinonimlər həmişə birbirini əvəz edə bilmirdi. Yəni, bu bir qayda. Sinonimlərin içərisində həmişə birbirini əvəz edə bilənlər çox məhduddur. Qurt canavardır, ahal qocadır, sonra cavan gəncdir, gözlük, eynək, çeşməkdir. Yəni, az məhdud saddır. Ona görə də, yəni, belə deyək, elə sinonimlərin qaydası bizə bəs edir bunu demək. Ən böyük, bu nədir? Ən böyük, zəfər insanın özünə qalib gəlməsidir. Sonra, başqalarının uğurlarına qibtə edirik, ancaq onun nəyin bahasına başa gəlməsi barədə düşünmürük. Başqa nə var burada? Fəal həyatın hər dəqiqəsi qazanılmış qələbi yoxşuyur. Olar. Hər məqlubiyyət gələcək nailiyyətlər yolunda qazanılmış bir təcrübədir. Belə baxanda burada əksəriyyəti bir-birin əvəz edir də. Sadəcə, ən böyük zəfər. Və yaxud ən böyük qələb insanın özünə qalib gəlməsidir, ən böyük nailiyyət, ən böyük uğur.
Ən böyük uğur az uyğun gəlir. Sonra ən böyük qalibiyyət. Başqalarının nailiyyətlərinə, qələbələrinə, başqalarının qələbələrinə qibtə edirik. Ancaq nəyin bazına başa gəlməsi barədə düşünür. Başqalarının qələbələrinə, yəni düz gəlmir uğurlarına. Fəal həyatın hər bir dəqiqəsi qazanılmış, deyək ki, bu dəsində qələbəyədir, amma nailiyyətə, uğura, zəfərə, qazanmış zəfərə, uğura düz gəlir. Hər məğlubiyyət gələcək nailiyyətlər yolunda qazanılan təcrübəsində belədir. Qələbələr, qələbə məğlubiyyət olar, düz gəlir. Zəfərlər, nailiyyətlər, qələbələr, uğurlar. Düz gəlir. Sonra, mətndə hansı yeni sözlərlə sözlərə rast gəldiniz? Həmin sözləri qarşılıqlarla əvəz edin. Hansının işləməsi daha məqsəd uyğundur? Burada yeni sözlər deyir bizə. Yəni, nə görürsünüz? Məncə, çoxu gördüyünüz şeylərdən. Burada misal üçün var, özünə inam. Ki, bu özünə inam, özünə çox güvənmək, inanmaq deməkdir. Məncə, bu o qədər də yerində olan bir ifadə deyil. Yəni, bundansa özünə güvənmək yəni daha yaxşıdır. Və yaxud öz zəhmətinə inanmaq, öz zəhmətinə güvənmək daha uğurludur və yaxud da siz başqa nəyəsə uğurlu hesab edirsə, onu da qeyd edə bilərsiniz. Özünüz üçün, yəni burada. Sonra, belə misal üçün, burada başqa nə var? Başqa... Maraqlı qəşər cümlələr var, amma yeni söz yoxdur axı burada. Yeni elə bir söz yoxdur burada. Yəni, ancaq elə özünə inam. Məsələn. Sonra, yəqin bunların içərisində ola bilər. Bu tərəf 100-dən çox insanın, ümumiyyətlə, burada dayanır da. Burada dayanır, artıq tapışırığın hissəsidir. Sonra... Deməli, növbət tapşırığımız nədir? Keşif mətnindən müxtələn yenən söz yazsa, cümlənin məzmunu xələl gəlməz. Bunlar deməmişik. Hə, bunlar qalbı. Mətnindən müxtələn yenən söz yazsanız, bunu da keşmə-keşli sözünü hansı sözünə əvəz etmək olar? Keşmə-keşli sözünü əzəb-əziyyətli, ağırlı, acılı, sonra, nə bilim, təlatümlü, tufanlı, çovğunlu, Keşmə-keşli, başqa nə? İstirablı, həyəcanlı, təlaşlı. Yəni, bunlardan hər hansı birindən istifadə edə bilərsiniz müvəffəqiyyət. Müvəffəqiyyət keşmə-keşli sözü üçün. Müvəffəqiyyət sözü üçün nə sinonimlər dediyi keşmə-keşli yadımdan çıxmışdı. Hə, sonra burada nə var? Mətində bunu dediyi aşağıdakı sözlərdə nöqtələrin yerində bir yoxsa ikisi olmasını müəyyən edin. Bax, burada deməli, mesenat, bilirsiniz bu sözün mənasını, ekstra, kras, word, expert, ekspres, ikisi, həssas, ikisi, hissiyat, ikisi, instink, birisi, şəxs, siz, ikisi, şose, birisidir, gastrol, birisidir, inspektor, bir sıdı lisenziya, bir sıdı missiya, misiya deyil, bir sıdı heysiyyət, heysiyyət də bir sıdı təsis, bax, nəyisə təsis edəndə nə olur, bir sıdı təsis eləmirlər, təsis eləyirlər, orada da bir sıdı olur, Atda artırırsan və səlam. Və səlam. Mətnin birinci və ikinci abzasına bağlı düzgün mətnindəki birinci və ikinci abzasına bağlı düzgün fikirləri seçin. Görək bu düzgün fikirlər nədir? Cümlələrin hamısı ismi xəbəridir. Qoy mən bunu şəkilini çəkeyim. Və yuxarıda Mətnlər əlimin altında olsun, rahat baxın.
Yəni burada birinci və ikinci abzasa. Baxa, birinci abzas bu, ikinci abzas bu. Belə. Nə deyir? Cümlələrin hamısı ismi xəbəridir. Birinci və ikinci abzasına bağlı düzgün fikirləri seçin. 1 ilə 2 üçün düzgün fikirdir. Cümlələrin hamısı ismi xəbərdir. Bilmirik. Bax. Ola biləcəyimizi nə edirik bilmirik. Səhv fikirdir. Cümlələrin hamısı ismi xəbərdir. Səhv fikirdir. Demək olar ki, bu heç ismi xəbər səhvini xəbərə baxsan bəs edirdim. Sonra ürək açandı, necədir? Çətin olsa, çətin olsa burada çətin olmaq nədir? Bu da feil xəbər. Demək səhvdir. Hamısı ismi xəbər deyil. Həmcins üzvlərdən istifadə edilmişdir. Baxaq. Çoxumuz uğurun, naliyyətin, müvəffəqiyyətin. Nə olduğunu, ona necə sahib ola biləcəyimizi, nə edirik bilmirik, nəyi ona necə sahib ola biləcəyimizi tamamlıq. Kim, bilmirik kim çoxumuz, nəyi uğurun, naliyyətin, müvəffəqiyyətin nə olduğunu. Bu hamısı bir yerdə bütün tamamlıq gedəcək. Bir budur tamamlıq, bir də ona necə sahib ola biləcəyimiz iki tamamlıqdır. Sonra bu getdi. Deməli, düz deyil. İkinci fikir doğrudur. Yəni, siz də aşağıda görürsünüz də, sualı mən təzədən aşağı eləməyim. Sonra nədir? Görək, burada varmı? Vəfəqiyyət hədəf seçməkdən başlayır. Hədəf düzgün seçmək və durmadan onun nail olmaq uğrunda çalışmaq prosesin əsası. Bəli, prosesin əsası da nə? Hədəfi düzgün seçmək, durmadan ona nail olmaq uğrunda çalışmaq. Bəli, həmcins mübtədalar var burada da. Qəşəng. Sonra, başqa nə var? Sintetik əlaqənin iki növünü, iki növ özünü göstərir. İki növ, sintetik əlaqənin elə iki növ var da, tabirlik, tabiz. Həmcins üzvlər varsa tabiz özünü göstərir. Bu dəqiqdir. Bu dəqiqdir, içində də həmcins var. Və mübtədə və xəbər varsa 100% həmin cümlədə tabirlik əlaqəsi var. Çünki uzlaşma var da. Bəs çoxumuz bilmirik. Müvəffəqiyyət başlayır nədən? Hədəf seçməkdən. Bitti. Bu qədər bəsidir. Mübtədə və xəbəri varsa, mübtədə 100% orada tabeliyi var, yəni uzlaşma əlaqəsi var. Həmiz üzvlər də varsa, orada tabesliyi var. Yəni, vergül varsa, orada tabesliyi var. Qutardım. Bu qədər. Məqsəd və intonasiya görə cümlənin 3 növündən istifadə olunmuşdur. Nəqli cümlədir, nə edirik, bilmirik. Sual yoxdur. Sual yoxdur, nida da yoxdur. Sual da yoxdur, nida da yoxdur. Məqsəd və intonasiya görə növlər hansılardır? Yəni, cümlələr ancaq nəqli cümlələrdir. Heç sual da yoxdur, nida cümləsi də yoxdur, əmir cümləsi də yoxdur, elə ancaq nəqli cümlələrdir. Demə, səhv fikirdir. Çünki bunu daha yaxşı yazardılar. Bütün cümlə üzvlərindən iştirak etdiyi cümlə var. Baxaq, çoxumuz, misal üçün, burada yoxdur. Burada yoxdur, birincisi yoxdur. İkinciyə baxaq, müvəffəqiyyət hədəf seçməkdən başlayır. Mübtədə tanılıq xəbər. Hədəf düzgün seçmək. Ona durmadan nail olmaq uğrunda çalışma, mübtədə. Nədir bu proses, nəsələ? Burada da yox. Bu yol çox keşməkeşli və çətin olsa da, nəticə çox ürəyə açandı. Burada da nə yoxdur? Tamamlıq yoxdur. Deməli, yoxdur, səhv fikirdir. Bu da səhv fikirdir, onu da götürə bilmirik. Və səlam. Keçək, növbəti tapşırığa baxaq. Bu nədir? Mətnin altına xətt çəkim, cümlənin quruluşunu müəyyən edin, fikirlərinizi əsaslandırın, cümlənin quruluşunu müəyyən edin. Uğura sahib olanlar özünə inamla silahlananlardır. Kim? Daha doğrusu, belə cümlə, xəbəriniz gördünüz ki, məsdərdir və yaxud felisifətdir. Bu zaman çalışın birinci mübtədanı tapın. Uğura sahib olanlar kim? Uğura sahib olanlar mübtəda. Kimdir? Özünə inamla silahlananlardır. Kimlərdir özünə inamla silahlananlardır? Yəni, bu zaman mübtədanı tapırsan, əcək xəbərin feysifət məsdərdirsə, bu zaman yerdə qalanları bir tövcə ötürsən. Yəni, nə ilə silahlananlardır? Yəni, kimlər silahlananlar, nə ilə özünə inamla da tamamlıq götürmürsən. Bunu da bütün xəbər edir ki, bu feysifət də özündən qabaqçını tərkib edir. Və yaxud da deyə bilərsin ki, özünə inamla yoxlamaq üçün
Yerini dəyiş mübtədənin xəbəri. Mən deyirəm ki, uğura sahib olanlar mübtədadır. Özünün əmrə silahlananlar xəbər. Yerini dəyiş. Özünün əmrə silahlananlar uğura sahib olanlardır. Çıxış çərbindir. Və cümlə yalnız mübtədə və xəbərdən ibarət. Yəni, yalnız mübtədə və xəbərdən ibarət olan bir cümlədə. Yəni, sadədən başqa nə? Məyyə şəxs cümlədir. Başqa bir şey olamaz. Yəni, mürəkkəb filan olmayacaq da, o mənim dediğim başqa bir şey olamaz. Sonra baxaq indi, nə dedi burada? Mətnin altına fikrinizi əsaslandırın. Sadə cümlə haqqında bildiklərinizi yada salıb suallara cavab. Sadə cümlə nədir? Sadə cümlə, deməli, yalnız bir mübtədədən və yaxud sənin cümlənin bir xəbər olur. Və bu xəbər də ya heç bir mübtədə ilə əlaqələnmir, əlaqələnirsə də yalnız bir mübtədən əlaqələnir. Yəni, bu xəbərin bir aslı olduğu yeri var. İki aslı olduğu yeri yoxdur. Ya cümlənin iki xəbəri yoxdur. Həmz istiyorsa, başqa şeydir. Misal üçün deyirsən ki, dünəndən bəri evə qayda bilmirik. Kim biz? Bu, bilmirik, qayda bilmirik, yalnız bizə bağlıdır. Yəni, başqa bir xəbərlə, başqa bir xəbər olsa artıq məsələ dəyişər. Başqa bir xəbər olsa necə ola bilər? Qayda bilmirik, yollar bağlıdır. Çünki yollar bağlıdır. Görürsünüz, bağlıdır nə? Yollar. Artıq bağlıdır xəbəri, yollarla əlaqələnib, biz mübtədəsini əlaqələnmir. Və yaxud görürsünüz ki, qayda bilmirik, yollar əlaqələnmir. Sayrı cümlə məqsəd intonasiya görə növləri hansılardır? Sayrı cümlə məqsəd intonasiya görə növləri nəqli cümlədir, sual cümləsidir, nida cümləsidir, əmr cümləsidir. Belə. Sonra sayrı cümlə şəxsə görə növləri hansılardır? Məyyə şəxs cümlələrdir. Sonra qeyri-məyyə şəxs cümlələrdir, ümumi şəxsin cümlələrdir, adlı cümlələrdir. Belə. Məyyən, qeyri-məyyən, ümumi, şəxsiz, adlıq. Bu belə. Aşağıdakı sxema uyğun cümlə quraq. Siz burada hansısa bir uğrunuzu yaza bilərsiniz. Misal üçün, mən aylarla əziyyət çəkib, deyək ki, roman oxumuşam. Romanı bilirəm. Misal üçün, belə bir şey deyə bilərsiniz. Və yaxud mən özümə aid bir uğur yaza bilərəm ki, mən illərlə əziyyət çəkib Envi Akademiyanı təsis etmişəm. Envi Akademiyanı tanıyırsınız. Belə bir cümlə yaza bilərsiniz. Cümlə üzvlərindən nə ilə ifadə olunduğunu deyin. Daha orada illərlə əziyyət çəkərək feili bağlama, mən əvəzli Envi Akademiyanı mürəkkəbat təsis etmişəm feili xəbər. Envi Akademiyanı təzədən mürəkkəb ad tanıyırsınız feili xəbər. Bütün əngəllərə böyük fədakarlıqla sinə gərərlər cümləsinin sinə təhlili hansı sxemına uyğundur? Baxaq. Dilimizdə bilirsiniz ki, sinə gərmək deyə bir frazioloji birləşmə deyək. Frazioloji birləşməmiz var. Misal üçün, müqavimət göstərmək mənasında deyə bilərik. Müqavimət göstərmək. Dəf etmək deyə bilərik. Nəyə əngəllərə? Hansı əngəllərə? Bütün əngəllərə? Necə fədakarlıqla? Hansı fədakarlıqla? Böyük fədakarlıqla. Belə təhlil edə bilərik. Maraqlı sualdır. Məşhur, deməli, hansı cümləsinə təhlil edin? Hə, indi bunu təhlil edin. Məşhur insanlar bugünkü nailiyyəti zəhmət ilə qazanıblar. Kim insanlar? Hansı insanlar? Məşhur insanlar? Nəyi? Nailiyyəti tamamlıq artıq qırıldı. Bu deyil. Hansı bugünkü? Nə ilə? Nailiyyət ilə.
Sonra bir adama xeyir verməyən iş heç kimə lazım, lazım deyil nə? Lazım deyil nə? İş kimə? Heç kimə tamamlıq. Hansı iş bir adama xeyir verməyən? Gözəl gələcəyə işıq salan məqsədə inadlı zəhmət çəkməklə nail olurlar. Nə edirlər? Nail olurlar. Nəyə? Məqsədə, tamamlıq. Hansı məqsədə? Gözəl gələcəyə işıq salan təyin, tamamlıq. Necə nail olurlar? İnadlı zəhmət çəkməklə. İnadlı zəhmət çəkməklə. Tamamlıq, zərflik. Deməli, bunlar deyirlər ki, burada artıq bir dənə xəta var. Bunlar deyirlər ki, gözəl gələcəyə işıq salan məqsədə. Cavab olaraq C-ni götürüblər, bu bəlli məsələdir. Əslində, yəni bu cümlənin təhlili bu cür olmalıdır. Və burada da verib ki, inadlı zəhmət çəkməklə inadlı sözün, inadlı sözün. Məsdərdən ayıra bilməzsən, axı burada zəhmət çəkmək var. Mən zəhmət çəkmədə inadlı necə ayıra? Tərkibdə axı. Ona görə də burada bir zəhmət. Buna diqqət yetirdikləri kimi, buna da diqqət yetirməli idilər. Və burada mənə verilən böyük sözü, böyük sözü, mən rahatlıqla cümləmdən ayıra bilirəm. Ona görə də yəni, bu cümlənin sinəli təhlilin uyğun hesab eləmirəm. Ən uyğun gələn, yaxın düşən C variantıdır. Orada da təyin yoxdur. Amma bizim cümləmizdə 2 dənə, yəni 14-cü, yəni burada şərtdir, 2 dənə təyimiz var. Böyük və bütün. Əssalam. Sonra başqa nə var? Getdik növbəti tapşırığımıza. Mən gələcək həyatımı necə görürəm? Adlı nəqli xarakteri inşa yazın. Sadə cümlələrdən istifadə edin. Çalışın, gələcək həyatınızı yaxşı təsvir edin. Çünki gələcəklə planların xəyalpərəst olmayın, amma xəyal edin. Xəyalpərəst olmayın. Arzular edin. Yəni, daha özünü yəni buradan Amerikaya, oradan İsveçrəyə uçan filan yəni, nə bilim, ayaq Spider-Man kimi filan elə görmür. Yəni, sən özünü normal xəyallar elə ki, bu xəyallar doğrudan da başqa insanlar reallaşdırırlar və yaxud insanın əli çatan xəyallar edin ki, onlara gələcəkdə mümkün olsun. Yəni, insan insanın fiziki cəhətdən gücü yetə biləcəyi şeylərə xəyal edin. Bunları yaza bilərsiniz. Nəqli inşa yazmaq üçün istiqamət, məqsədinizin nəyə çatdırmaq istədiyinizi müəyyən edin. İnşanın hissələr giriş, əsas nəticə əlaqələndirin. Bəli, girişdə mütləq əsas hissəyə keçid və əsas hissəndə nəticə ilə əlaqələndirin. Fikrinizi faktdan əsaslandırın. Bəli, hər hansı bir fakt deyin ki, misal üçün, bu buna bağlıdır və bu, belə demsə, mən nəyəsə deyən hansı fakt deyirəm. Bu vaxt eyni ilə onun kimi. Bu qədər dəyər dostlar, günkü mətnimizdə belə yekunlaşır, hamınıza uğurlar arzulayıram, kanalımıza abunə olmağı da yaddan çıxarmayın. Hələlik, uğurlar, sağ olun.